Salam. DİM 20 sınaq coğrafya suallarının izahına başlayırıq. Birinci sınağın mövzusu yer səthinin təsviridir. Xəritənin vizual təhlili ilə kartometrik təhlilinin oxşar cəhəti. Bilirik ki, xəritənin bizə verdiyi məlumatı öyrənmək üçün müxtəlif təhlil metodları var. Vizual təhlil, kartometrik təhlil, diaqramlar üsulu və s. Burada bütün təhlil formaları kartografik təsvirdən, yəni xəritədən məlumatların əldə edilməsi üçündür. Yəni birinci sualda cavab D variantı. Uyğunluğu müəyyən edək. Topoqrafik xəritələr böyük miqyaslı xəritələrdir. Yəni 1 bölünsün 10 mindən 1 bölünsün 200 minə qədər. Burada birinci şərtə A və Y uyğundur. İcmal topoqrafik xəritələr 1 bölünsün 200 mindən 1 bölünsün 1 milyona qədərdir. Deməli, ikinci şərti də D variantı ödəyir. İcmal xəritələr isə miqyası 1 bölünsün 1 milyondan kiçik olan xəritələrə aiddir. Deməli, burada yəni üçüncü şərtə B və C variantları uyğundur. Cavab A variantı. Bakıdan 270 dərəcəli azimutda və 3416 km məsafədə yerləşən məntəqənin coğrafi koordinatları müəyyən edək. Əvvəlcə Bakının koordinatlarını yazaq. 40 dərəcə şimal eni və 50 dərəcə şərq uzunluğu. Bura Bakının koordinatlarıdır. Bakıdan 270 dərəcəli azimutdan, yəni qərbə doğru 3416 km getmək 40 dərəcə coğrafi uzunluq fərqini dəyişmək deməkdir. Belə ki, Bakının yerləşdiyi 40 dərəcəli paraleldə 1 dərəcəli qövsün uzunluğu 85,4 km-dir. 3416 km-i 85,4-ə bölsək cavabımız 40 eləyəcək. Bakıdan, yəni 50 dərəcə şərq uzunluğundan 40 dərəcə qərbə gəlmək 10 dərəcə şərq uzunluğuna çatmaq deməkdir. 40 dərəcəli paraleldə olduğu kimi qaldığı üçün koordinatlarımız olacaq 40 dərəcə şimal eni və 10 dərəcə şərq uzunluğu. Cavab Y variantı. 1 bölünsün 5 milyon miqyaslı xəritədə 20 dərəcə şərq və 10 dərəcə qərb uzunluqları arasında 60 dərəcəli paralel üzrə məsafə 20 sm olarsa, tərifi hesablayaq. Tərifi hesablamaq üçün məsələni bir dəfə dərəcə toruna görə, bir dəfə də miqyasa görə hesablamaq lazımdır. Birinci miqyasa görə hesablayaq. Miqyası hesablamaq üçün ədədi miqyası kilometrə çevirmək daha məqsəd uyğundur. Yəni 5 sıfır silib burada 50 kilometr olduğunu taparıq. Xəttəki məsafə isə 20 sm-dir. Həqiqi məsafənin miqyasla xəttəki məsafənin hasili olduğunu bilirik. 50 vurulsun 20 bərabərdir 1000 kilometr. Deməli, bu məsafə miqyasa görə 1000 kilometrdir. Bir dəfə də dərəcə toruna görə hesablayaq. 20 dərəcə şərq və 10 dərəcə qərb uzunluqları arasında 20 dərəcə şərq və 10 dərəcə qərb uzunluqları arasında 30 dərəcə coğrafi uzunluq fərqi var. Və 60 dərəcəli paraleldə 1 dərəcəli qövsün uzunluğu 55,8 km olduğunu nəzərə alsaq, 30 dərəcəmiz eləyəcək 1674 km. Təhrif fərqi isə miqyasa və dərəcə toruna görə aldığımız cavabların fərqi olduğu üçün 1674-dən 1000-i çıxarıq, cavabımız 674 km qalar. 50 və 20 dərəcəli paralel çevrələri arasında uzunluq fərqini hesablayaq. Bu tip məsələlərdə ən qısa yol 1 dərəcəli paralel qövslərin uzunluqlarının fərqini 360 dərəcəyə vurmaqdır. Yəni 50 dərəcəli paraleldə 1 dərəcəli qövsün uzunluğu 71,7 km. 20 dərəcəli paraleldə isə 104,6 km-dir. Bunların fərqi 32,9 km-dir və bu məsafənin 360 ilə vurulması
11844 kilometr cavab verər. Yəni cavab C variantı. B və C nöqtələri arasında hündürlük fərqi 100 metr olarsa, doğru ifadələri müəyyən edək. Mənfi relief formasıdır şərti yanlışdır. Belə ki, beşliklərin kənara doğru çəkilməsi bunun müsbət relief forması olduğunu göstərir. Birinci şərtin olduğu variantları silirik. Dağın nisbi hündürlüyü 220 metrdir şərtinə baxaq. Əgər kəsmə B və C məntəqələri arasında 100 metr hündürlük fərqi varsa və arada 2 dənə kəsmə yüksəkliyi varsa, deməli bir kəsmə yüksəkliyimiz 50 metr olacaq. Deməli, dağın nisbi hündürlüyünün 220 metr olduğunu necə hesablayarıq? Daxili horizontal zirvədən kiçik olub, yəni 970 metrdən kiçik olub, kəsmə yüksəkliyinə, yəni 50-yə qalıqsız bölünən ilk horizontaldır. Yəni burada daxili horizontal olacaq 950 metr. Sxemimizdə 4 dənə kəsmə yüksəkliyi var. Hərəsi 50 metrdən elədi 200 metr və 950 metrdən 970 metrə qədər də 20 metr var. Deməli, nisbi hündürlüyümüz 220 metrdir. İkinci şərt doğrudur. A nöqtəsi dəniz səviyyəsində yerləşir. Daxili horizontal 950 metr və 4 dənə 50 metrlik kəsmə yüksəkliyi o da elədi 200 metr. 950 metrdən 200 çıxanda A nöqtəsinin 750 metrdə olduğu məlum olur. Deməli, üçüncü şərt yanlışdır. Üçüncü şərtin olduğu D variantında silirik. Kəsmə yüksəkliyi 100 metrdir şərti bayaq hesabladığımız şərtə görə yanlışdır. Dördüncü şərtin olduğu variantda silirik. Qaldı 2, 5, 6. B və D nöqtələrinin mütləq hündürlükləri 800 metrdir. 750 metrlik kənar horizontaldan bir kəsmə yüksəkliyi yuxarıda olan B və D nöqtələrinin 800 metrdə olduğunu tapmaq üçün 750-nin üstünə kəsmə yüksəkliyi gələrik. Onlar 800 metr. Yəni 5-ci şərt də doğrudur. D nöqtəsinin yerləşdiyi yamacın meyilliyi daha çoxdur. Bəli, D nöqtəsi horizontalların daha sıx çəkildiyi yamacdadır və bu daha meyilli, daha çox meyilli yamac deməkdir. Cavab B variantı. Eyni meridian üzərində olan A nöqtəsi 44 dərəcə şimal enində, B nöqtəsi 24 dərəcə şimal enində yerləşir. Bir meridian çəkirik. A nöqtəsi 44 dərəcə şimal enində, B nöqtəsi isə 24 dərəcə şimal enində yerləşir. A məntəqəsinin B-dən hansı azimutda yerləşdiyini, A məntəqəsinin B-dən 0 və ya 360 dərəcəli azimutda yerləşdiyini görürük. Deməli, B və Y variantları ələnir. Və bu məntəqələr arasındakı həqiqi məsafəni hesablayaq. Burada 20 dərəcə coğrafi enlik fərqi var. 1 dərəcəli meridian ölçüsünün uzunluğu 111 km olduğunu nəzərə alsaq, məsafə 2220 km-dir. Yəni C variantı. Sxemə əsasən aralarında ən qısa və ən uzun məsafə olan məntəqələri müvafiq olaraq müəyyən edək. A variantında B və D məntəqələri verilib. Onların aralarında 10 dərəcə coğrafi enlik fərqi var və bu meridian üzərində 1110 km deməkdir. 1 dərəcəlik meridian ölçüsünə vuranda. Y və F məntəqələrinin arasındakı məsafə 20 dərəcəli paralel üzərində 40 dərəcə coğrafi uzunluq fərqinə bərabərdir və 40 dərəcə coğrafi uzunluğu 20 dərəcəli paraleldə 1 dərəcəlik ölçünün uzunluğuna, yəni 104,6-ya vursaq, cavabımız 4184 km olacaq. C və B məntəqələri arasında məsafə 10 dərəcəli paralel üzərində 10 dərəcə coğrafi uzunluq fərqinə bərabərdir. 10 dərəcəli coğrafi enlikdə isə 1 dərəcəlik ölçünün uzunluğu 109,6 km olduğunu nəzərə alsaq, bu ümumi məsafə 1096 km olacaq. A və Y məntəqələri arasında məsafəyə baxaq. A məntəqəsi ilə Y məntəqəsi arasında 30 dərəcə coğrafi enlik fərqi var və meridian üzərində bu 3330 km deməkdir. A və C məntəqələri arasında məsafəyə baxaq. Burada 20 dərəcə coğrafi uzunluq fərqi var.
və 10 dərəcə şimal enində bu məsafə 109,6 kilometrə vurular və 2192 kilometr eləyər. Gördüyümüz qədər ən qısa məsafə 1096 kilometrdən C və B məntəqələri arasında, ən uzun məsafə isə 4184 kilometrdən Y və F məntəqələri arasındadır. Cavab C variantı. Eyler-Venn diaqramına uyğun bəndləri müəyyən edək. Burada biz plana və xəritəyə uyğun xüsusiyyətləri qeyd edəcəyik. Hər hansı bir məntəqənin coğrafi koordinatlarını müəyyən etmək mümkündür şərti yalnızca xəritəyə aiddir. Belə ki, planda dərəcə toru göstərilmir. İkinciyə bir şərti yalnızca D variantında var. Deməli, digər variantları əminliklə silə bilərik. Xəritə üçün digər xüsusiyyət müxtəlif coğrafi hadisə və prosesləri təsvir etmək mümkündür şərtidir. Plan üçün 2 və 4, yəni müxtəlif təyinatlı infrastruktur obyektləri təsvir edir və daha dəqiq təsvir hesab olunur. Çünki böyük miqyaslı tərtib olunur və kiçik əraziləri əhatə edir. Və ortaq xüsusiyyətlər 3 və 6, iki məntəqə arasında məsafəni ölçmək mümkündür. Planda miqyasa, xəritədə isə həm miqyas, həm də dərəcə toruna görə. Tərtib olunmasında miqyas və şərti işarələrdən istifadə edilir. Bu isə bütün kartoqrafik təsvirlərdə, hətta qlobusda da keçərlidir. Üçüncüyə 6, cavab D variantı. Xəritə sxeması əsasən doğru bəndi müəyyən edək. Ən son kəşf edilmiş qitədir. Şərti Antarktidaya aiddir. Yəni 4-ə A. 4-ə A verilən şərt yalnızca A variantında var. Deməli 5-ə də D götürək. Alexander Humboldt'un tədqiq etdiyi ərazidir. Bəli, Cənubi Amerika Alexander Humboldt'un tədqiqat obyektidir. 5-ə də D. Cavab A variantı. Uyğunluğu müəyyən edək. Dairəvi diaqram ölkə sənayesində il ərzində istehsal olunan ərzaq məhsulları arasında şəkərin payını göstərə bilər. Karta diaqram şəklində. Birinciyə B. Birinciyə B olmayan şərtləri elədik. Sütunlu diaqram ölkənin müxtəlif şəhərlərində yerləşən zavodların sayını göstərə bilər. İkinciyə C. Deməli, B variantda eləndi. Xətti diaqram isə son 10 ildə müxtəlif dənli bitkilərin məhsul yığımının dinamikasını bir xətt boyunca göstərə bilər. Üçüncüyə də A, yəni cavab A variantı. Müvafiq olaraq qütb ulduzunun Bakıya nisbətən böyük və kiçik bucaqla göründüyü şəhərləri müəyyən edək. New York şəhəri Bakı ilə eyni coğrafi enlikdə olduğuna görə Bakı ilə eyni bucaqla görünər. Yəni birinci şərtin olduğu variantları silərik. A, Y və C variantları silinər. Santiago şəhəri isə cənub həmkəsində yerləşdiyinə görə ümumiyyətlə orada qütb ulduzu görünməz. Deməli 4-cü şərtin olduğu variantda silərik. Yalnızca B variantı qalar. Deməli Oslo və Kazan şəhərlərində qütb ulduzu Bakıdan daha böyük bucaqla, Manila və Qahirə şəhərlərində isə daha kiçik bucaqla görünər. Cavab B variantı. Miqyası 1/5 milyon olan xəritədə 40 dərəcəli paralel üzərində 30 dərəcə şərq və 55 dərəcə şərq uzunluqları arasında 40 sm məsafə olarsa tərifi hesablayaq. Tərif hesabı üçün bir dəfə miqyasa görə, bir dəfə də 1 dərəcəli paralel və meridian göstərinə görə, yəni dərəcə toruna görə hesablama aparmalıyıq. Burada biz miqyasa görə hesablayacaq olsaq, 50 kilometri 40 santimetrə vursaq, cavabımızın 2000 kilometr olduğu çıxacaq. İkinci yolla hesablayanda da 30 dərəcə şərq və 55 dərəcə şərq uzunluqları arasında 25 dərəcə coğrafi uzunluq fərqi var. 40 dərəcəli paraleldə 1 dərəcəli qövsün uzunluğu 85,4 kilometr olduğunu nəzərə alsaq, burada da cavab 2135 kilometr olacaq. Fərq 135 kilometrdir, yəni C variantı. 45 dərəcə şimal eni və 120 dərəcə şərq uzunluğu, 15 dərəcə cənub eni və 15 dərəcə qərb uzunluğu koordinatlarına uyğun gələn məntəqələri müvafiq olaraq tapaq. 45 dərəcə şimal eni və 120 dərəcə şərq uzunluğuna uyğun olan A məntəqəsidir. Birinciyə A. 15 dərəcə cənub eni və 15 dərəcə qərb uzunluğuna uyğun gələn məntəqə isə D məntəqəsidir. İkinciyə də D. Y variantı.
Mütləq hündürlük nədir? Mütləq hündürlük məntəqənin okean səviyyəsindən hesablanan hündürlüyüdür. Cavab A variantı. Doğru xüsusiyyətləri müəyyən edək. Xəritənin təsvir üsulları və onun xüsusiyyətləri. Keyfiyyət fonu üsulu fiziki xəritələrdə ovalıqlar, yüksəklər və yaylaların təsvir edildiyi üsuldur. Deməli, birinci şərt doğrudur. Hər hansı bir ərazidə kəmiyyət göstəricilərinə görə fərqləndirilir şərti isə yanlışdır. Belə ki, bu kartoqram üsuludur. Nöqtələr üsulu bu üsulla hər hansı bir obyektin yerləşməsini və sayını müəyyən etmək olar. Belə ki, burada da bu üsul ilə əhalinin yerləşməsini və sayını müəyyən etmək olar. Şərti verilib, yəni 3 də doğrudur. 1 və 3-ün bir yerdə verildiyi sadəcə bir variant var. 6-cı şərtə də baxaq. Areal üsulu xəritədə göstərilən elementlərin yayılma sahəsini rəngləyərək təsvir olunur şərtində doğrudur. Yəni cavab C variantı. Sxemdə kəsmə yüksəlinin 50 metr olduğunu nəzərə alaraq A və B horizontallarının mütləq hündürlüyünü müvafiq olaraq müəyyən eləyək. Burada bizə verilən 238 metrlik məntəqənin horizontalların hündürlüyünü tapmağımızda bizə bir kömək olacaq. Belə ki, kəsmə yüksəkliyi 50 metrdirsə, B nöqtəsinin yerləşdiyi daxili horizontal 238 metrdən böyük olub 50-yə qalıqsız bölünən ilk horizontal olar. Yəni 250. A nöqtəsinin hündürlüyünü tapmaq üçün isə 250 metrlik horizontaldan 3 kəsmə yüksəkliyi aşağı düşərik. Yəni 150 metr çıxarıqsa A məntəqəsi olacaq 100 metr. Şərtdə A və B horizontallarının mütləq hündürlüyünün müvafiq olaraq müəyyən etməyi tələb etdiyi üçün əslində cavab 100 və 250 olmalı idi. Burada isə 250 və 100 variantı var. Ən uyğun olan variant A-dır, ancaq müvafiq olaraq şərti qoyulmasaydı. Xəritədə eyni meridian üzərində olan A məntəqəsi 76 dərəcə şimal enində, B məntəqəsi 16 dərəcə cənub enindədir. Eyni meridian üzərində 76 dərəcə şimal enində və 16 dərəcə cənub enində yerləşən A və B məntəqələrindən söhbət gedir. Ekvatoru onların arasına çəkək. Bu məntəqələr arasında məsafə 44,4 cm olarsa, xəritənin bu hissəsi üçün xüsusi miqyası müəyyən edək. Bilirik ki, xüsusi miqyas iki məntəqənin arasındakı həqiqi məsafənin xəritədəki məsafəyə nisbətidir. Yəni 76 dərəcə şimal enindən 16 dərəcə cənub eninə 92 dərəcə coğrafi enlik fərqi var və 1 dərəcəli meridian qövsünə görə, yəni 111 kilometrə 92 kilometri vursaq, cavabımız eləyəcək 10.212 kilometr. 10.212 kilometri də 44,4 santimetrə bölsək, cavabımız 230 alınır. 1 bölünsün 230 kilometri santimetrin ifadə eləyəsi olsaq, 5 sıfır əlavə eləyərik və cavabımız olar A variantı. Xətti miqyasa əsasən xəritədə ölçüləri 72 kvadrat santimetr olan bataqlığın həqiqi sahəsini hesablayaq. Həqiqi sahə bərabərdir. Miqyasın kvadratı vurulsun xəritədəki sahəyə. Miqyasımız 1 santimetrdə 3,5 kilometr olduğuna görə miqyasın kvadratı 3,5-in kvadratı eləyəcək 12,25. Xəritədəki sahə isə 72 kvadrat santimetr olduğunu nəzərə alsaq, onların hasili eləyəcək 882 kvadrat kilometr. D variantı. Azərbaycan Respublikasının 1/500.000 miqyaslı sənaye xəritəsi məzmununa, miqyasına və ərazi əhatə etməsinə görə müəyyən edək. Məzmununa görə, sənayedən bəhs elədiyinə görə tematikdir. A variantında, C variantında və D variantında tematik verilməyib. Miqyasına görə 1/200.000-dən 1 milyona qədər olan kateqoriyadadır, yəni orta miqyaslıdır. B variantı da eləndi. Və Azərbaycan Respublikasına aid olduğuna görə ölkələrin və onların bir hissəsinin xəritəsi kateqoriyasına aiddir. Cavab Y variantı. B məntəqəsindən hərəkətə başlayan səyahətçi 270 dərəcəli azimutdan 4270 km getdi.
Səyahətçinin çatdığı məntəqənin koordinatlarını və yerləşdiyi yarımkürələri müəyyən edək. 40 dərəcə şimal enində və 20 dərəcə şərq uzunluğunda olan məntəqədən 270 dərəcə ilə azimutla, yəni qərbə doğru 4270 km getmək 50 dərəcə məsafə qət etmək deməkdir. Belə ki, 40 dərəcəli paraleldə 1 dərəcə qövsünün uzunluğu 85,4 km olduğunu bilirik. 4270 km-i 85,4-ə böləndə cavabımız 50 dərəcə eləyəcək. 20 dərəcə şərq uzunluğundan 50 dərəcə qərbə gəlmək 30 dərəcə qərb uzunluğuna çatmaq deməkdir. Eyni paralel üzərində hərəkət elədiyimizə görə 40 dərəcəli şimal enliyi olduğu kimi qalar. Yəni, koordinatlarımız 40 şimal və 30 qərb olar və şimal və qərb yarımkürələrindən söhbət gedər cavab A variantı. Həqiqi sahəsi 4320 kvadrat kilometr olan parkın sahəsi miqyası 1/600.000 olan xəritədə neçə kvadrat santimetr olar? Xəritədəki sahə bərabərdir həqiqi sahə bölünsün miqyasının kvadratına. Yəni, 4320 kvadrat kilometri miqyasın, yəni 6 kilometrin kvadratına vurarıq 36-ya, bölərik 36-ya. Cavabımız eləyəcək 120. Sxemdə verilmiş proyeksiyada tərtib olunmuş xəritədə hansı adaların ən az təhrifə məruz qaldığını müəyyən edək. Silindrik proyeksiya ekvatorda, kürəyə ekvatorda toxunduğu üçün ekvatorial ərazilərin xəritəsinin tərtibində ən az təhrif olar. Yəni, burada biz Sumatra və Kalimantan adalarını qeyd edə bilərik. Eyni ölçüdə olan kağızlarda tərtib olunmuş xəritələrin generalizasiyasının artma sırasına görə ardıcıllıq müəyyən edək. Biz burada ərazinin kiçikdən böyüyə doğru sıralanmasını təqib eləməliyik. Yəni, Sumqayıt şəhəri ən az yer tutar, daha sonra Bakı şəhəri, ardından Qaradəniz, sonra Avropa, daha sonra dünya. Verilən əlamətlərə uyğun gələn şərti işarələri müəyyən edək. Müəyyən sahəyə malik əraziləri təsvir edir. Yəni, sahəvi və ya konturlu şərti işarələr. Birinci şərti işarə məktəb işarəsidir, yəni miqyassızdır. İkinci şərti işarə cığır və ya yol işarəsidir, yəni xəttidir. Üçüncü şərti işarə çay şərti işarəsinə bənzər, yəni xəttidir. Konturlu şərti işarələr adlanır. Göllər, meşələr bu üsulla təsvir edilir. Şərtlərinə üzümlük, meyvə bağı və kolluq aid edilə bilər. Uyğunluğu müəyyən edək. Kartoqrafik proyeksiyalar. Bərabər bucaqlı, bərabər sahəli və ixtiyari. Sahə və bucaqlar az təhriflə verilir. Şərti, ixtiyari şərti işarəyə aiddir. Yəni 3-ə A. İstiqamət və bucaqlar demək olar ki, təhrif edilmir. Şərti bərabər bucaqlı proyeksiyaya aiddir. 1-ə B. Materik və okeanların sahəsini hesablamaq üçün istifadə edilir. Bərabər sahəlidə 2-ə C. Uzunluq və forma tam təhrif olunur. Şərti ixtiyari proyeksiyaya aiddir. 3-ə D. Və dəniz nəqliyyatında və aviasiyada istifadə edilir. Bərabər bucaqlı proyeksiya 1-ə Y. Xəritələr kartoqrafik proyeksiyaların vasitəsilə tərtib olunur. Bu zaman yerin kürə səthi müstəvi üzərinə köçürüldüyündən xəritələrdə təhriflər əmələ gəlir. Lakin xəritələrdə təhriflərin olmadığı xətt və ya nöqtə olur ki, onlara sıfır təhriflər xətti və ya nöqtəsi deyilir. A proyeksiyasında bu xətt ən uzun paralel, B proyeksiyasında isə 60 dərəcə və ona yaxın paralellərdir. 28-ci suala baxaq. Mətnə əsasən A və B proyeksiyalarını müəyyən edib yazaq. Əgər A proyeksiyasında ən uzun paralel, yəni ekvator sıfır təhrifli proyeksiyadırsa, deməli A proyeksiyası silindrikdir. 60 dərəcə və ona yaxın paralellər isə konus proyeksiyasında sıfır təhrifli xəttdir.
A və B proyeksiyalarında meridian və paralellərin nə cür təsvir olunduğunu müvafiq olaraq müəyyən edib yazaq. Silindik proyeksiyada meridian və paralellər düzbucaq altında kəsişən düzbucaqlı şəklində təsvir edilir. Konus proyeksiyasında isə meridianlar bir nöqtədən çıxan düz xəttlər kimi, paralellər isə yarım çevrə şəklində göstərilə bilir. Yəni qövs şəklində göstərilə bilir. Mətninə əsasən cədvəli tamamlayaq. A proyeksiyasında tərtib olunan xəritələrdə ən az təhriflə təsvir edilən materik ekvator xəttini tən ortada görən Afrika materiki. A proyeksiyasında tərtib olunan xəritələrdə ən çox təhriflə təsvir edilən ərazilər qütblərdir və qütb ətrafı ərazilər. B proyeksiyasında təsvir olunan xəritələrdə ən az təhriflə təsvir edilən materiklər qütb ətrafı əraziləri əhatə edən Şimali Amerika və Avrasiya materikləridir.